Alesim, Cavir. Hə, salam aleyküm, salam aleyküm. Mən yəqəri, siz ki sorun var. Hə. Xoşunan kub biləsdə siz? Qəddən üçün cəmək var mı? Həyin, sırı var mı? Qanağı sırı, qanağı. Mənim ağacımızız? Hə. Hə? Rəsmən, inə bilən edəmli. İyi, qoy sizcə, Cavir. Bir hazır gəl, qoy. Yəqəyini. Abdülajan kinozu qoruyamsınız? Ha? Qoruyamsınız? Sərtoraş həlincə, saçın alayım. Ha, ha. O uşayan mən mən olsun. Kişim qoruyamsınız. Onu kəmin alayım mənə, necə qoruyam? Kəminənin namları, mülle can can əli. Kolları gül işləri, özləri xəm can əli. Hey, hey dostlarım, yurtnin toy tamaşa o bayramı. Necə qoruyamsınız? Rahat, rahat, rahat. Qat oldu. Şu mənim. Az aldım ki. Sən bir avalı. Yaşlı gül, yaşlı gül, gül biletin kılıç el şanına, şanına. Hey hey dostlar, çirin bakalım hemşire, olmayın. Kim ki avaz verişlerine, sonra mı kaldım?